Bu günləri Qubadlı şəhərinin işğaldan azad olmasının 5-ci il dönümüdür. 5 yıl bundan öncə biz o sevinçləri yaşamışıq. O sevinç, hər kəndinin işğaldan azad olması, Balı Sultanlı'da aynı 23'ünde veriş gösterdiler. Ondan sonra 25'inde rahmetli Şükür Əmdənin şəhid olmasından sonra 25'inde Qubadlının işğaldan azad olması hakkında bütün Respublikada yayıldı bu xəbər. Bütün bu işlerin hamısı Qubadlının işğaldan azad olması prosesi əks cümhuriyyətin sonuncu nəticələrindən biridir. Şükür Allah, Qubadlı olarak biz bütün Qubadlılara deyirəm, onları sevənlərə deyirəm, onların yaxınlarına deyirəm ki, gözünüz aydın olsun ki, 5 il keçibdi, Qubadlı işğaldan azaddır. Qubadlı gələcəkdə inşallah bütün Qubadlılar elində, obasında, kəndində, öz həyətində yaşamaq nəsib olsun və cəmi şəhidlər heç vaxt yadından çıxartmayaq. Harada döyüş səhnələri olub, harada o döyüşlər gedib ağır, o şəhidlərin hamısının siyasi qoyulsun, onların trafetləri vurulsun orada, rayonun girişində, rayonun mərkəzində onlar olacaq. Bizim bugünkü gündə şükür edirik ki, Ali Başkomandanın rəhbərliyi ilə o döyüş əməliyyatları başlandı. Çox sayılı şəhidlər olmasına baxmayaraq, o şəhidlərin olması ilə biz kədər keçirirdik, o şəhidin ailəsinin yanındaydık. Amma həm də sevindik ki, kəndlərimiz, rayonlarımız işğaldan azad. Bir gün Qarabağa gedəndə, işğaldan azad olmuş ərazilərə gedəndə adam nə böyük iftixar hissi keçir. Şükür Allah ki, Qarabağda bir dənə də erməni yoxdur. Qismət olsun, bu ağır acızanın nəticəsi olub bütün millətimiz tam bərpa olmuş Qarabağ, tam bərpa olmuş Qubadlının görsünlər, onun ən gözəl yerlərində istirahət edə bilsin. Həm Qubadlılar, həm onun döyüşçülər, onların ailələri, həm də bütün Azərbaycanın hər yeri. Görsünlər Qubadlı necə gözəldir. İki çayı ilə, dağları ilə, dağ ətəyi ilə, meyvəsi ilə, qonaqpərvərliyi ilə, kişiliyi ilə, insanlığı ilə.